Bunun bir ədədi 50 manatdır qardaşlar. Metrəsi yox, əl haqqısı da yox. Bir ədəd ferma hazır 50 manat, 5 metr enində. İkisi 100 manat, üçü 150 manat. Bundan sadə necə izah eləyim sizə? Bir ədəd ferma 50 manat. 6 metrəliyi də 60 manatdır. 20-nin 40-a profillə yığılır. Hazır bir ferma. Mənə zəng edirsiniz deyirsiniz ki, qardaş. Mənim ölçüm 9 metr. Deyirəm ki, 9 metrəlik. Məsəl üçün bu 9 metrəlikdir. Qiyməti budur. Yəni fərqlidir də. İçi 40-ın 40 ilə yığılır, içi ziqzaqlı formada. Deyir, bə orada deyirsən ki, biri 50 manat, 60 manata. Əziz qardaş, o 50 manatlıqla bu onu deyim ki, 9 metrəlik 162 manatdır. Bu eyni materialla yığılmır axı. Onların içi boşdur, bunların içi ziqzaqlı formadadır. O 20-nin 40-a iləndir. Bu bütövlükdə altı, üstü, içi 40-ın 40-adır. Ziqzaqları da olur 20-nin 40-a. Elektrosvarka ilə işləri qalın materialdır. Orada deyirsiniz ki, mən 50 manat deyirsən. A, 9 metrə deyilmir axı qardaş sizə. Bir deyilənə yaxşı qulaq assaz vallah. Kimə bu cür hazır fermalar lazımdır, yığırıq, hazırlayırıq, göndəririk birbaşa qapınıza. Azərbaycanın hansı bölgəsindən olmağınız asılı olmayaq. Birbaşa maşın gəlir qapınıza az bir yol xərci ödəməklə. Videonu bəyənin, paylaşın, ehtiyacı olan hər kəs yararlansın.